Salam Brooklyn əhli. Uşaqlar, nəhayət ki, budur sizin üçün video. Buradan size video göndərim. Bizi biraz kit göndərim, bilirəm, öldürdüyüm məni. Amma kitləsə alınırdı, niyə görəsə. Heç şey, qardaş, hiss necə? Ətrafa baxa bilərsiniz. Üçdü New York'du mu, nədir mi deyil. Amma ki, yenə də Houston'dir. Həmişə sizi burada gözləyirəm. İnşallah gəlirəm. Özünüz də salça salam. Pasoncu var mı? Heç nə. Salamlar birinci gedir Cavanşir müəllim bizim böyüğümüzə. Cavanşir müəllim, öpürəm səni. Sonra gəlir Nabatin, Nabatin. İnşallah gözləyirəm yolunu. Gəncə deyərlər, şdu. Özləsin, bilirsən, bizimiz arabadığımız var. Sonra gəlir bizim uşaqlarımız Səfərdi, Abduldi, Nazirdi, Canikdi, Rüfətdi, Üreydi. Hamımızda uşaqlar, öpürəm sizi, gözləyirəm. Və sizdən ən əsası nə gözləyirəm? Sizdən video gözləyirəm. İnşallah vaxtınız olan gibi yədim video. Şaqqaşaraq açardı neyi var da. Həcini öpürəm, bağırma basıram. İnşallah harada görüşərik. Özünüz bildiyiniz kimi YouTube-da görüşərik. Öpürəm, sağ olun.